Salam değerli Realık TV izleyicilerim. Bugün biz yine bize daxil olan, redaksiyamıza daxil olan müraciətlere nəzər salacağıq. Vətəndaşlarımız ötən həftə və bu həftə ərzində bizə bir çox ərizələr yollayıblar, ünvanlayıblar bizim WhatsApp nömrəmizə və redaksiyamıza eləcə də rəsmi olaraq. Biz həmin müraciətləri bir-bir araşdırmışıq və həmin araşdırmaların nəticəsi barədə sizə bugün məlumat verəcəyik. Bununla yanaşı ilk olaraq mən dəyəri həmkarım, dəyəri dostum Əvəz bəyi təbrik edirəm. Əvəz Zeynallı uzun illərdir ki, Azərbaycanda müstəqil mətbuatın yaşaması üçün böyük əmək sərf edib. Onun rəhbəri olduğu Xural TV-nin 2 yaşı tamam olur və bu da təbii ki, bizim hamımızı sevindirir. Xural TV böyük ictimaiyyətdə böyük məhəbbətə, sevgiyə layiq daim olub və biz daim bu kanalın inkişaf etməsini arzulamışıq. Bugün Əvəz bəyi təbrik edirəm və Xural TV-nin daha böyük auditoriya sahibi olmasını arzulayıram. İnanıram ki, Əvəz bəy müstəqil mətbuatın yaşaması üçün sərf etdiyi əməyin bəhrəsini görəcək və Azərbaycanda Əvəz bəyin rəhbəri olduğu Xural TV-nin də yeri daim bilinəcək. Mən bir daha dəyərli dostumu, dəyərli həmkarımı, gözəl insan Əvəz Zeynallını təbrik edir, ona uğurlar arzulayıram. Qeyd etdiyim kimi, bizə bir sıra vətəndaşlar müraciət edib. Bunlardan ən başlıcası odur ki, bugün insanların problemlərini biz burada səsləndiririk. Lakin buna baxmayaraq, icra başçıları, digər məmurlar, eləcə də nazirliklər, nazirlər bu müraciətlərə, vətəndaşların haqlı narazılıqlarına biganə münasibəti davam edir. Bizə müraciət edən vətəndaşlar qeyd edirlər ki, səsləndirdiyimiz faktlara yenə laqeyd münasibət var. İcra başçıları, yerlərdəki məmurlar qanunlardan çəkinmir, qorxmur, öz başınalıqlarını, rüşvətxor və korrupsiya əməllərini davam etdirirlər. Bu da təbii ki, etirazlara səbəb olmaqdadır. Bu tendensiyanın bu cür davam etməsi, araşdırmaların aparılmaması, qanuni tədbirlərin görülməməsi, adiyyəti qurumların məsələlərə laqeyd münasibəti hər birimizi artıq narahat edir. Ümid edək ki, bu narahatçılıq tez bir zamanda sona gələcək və bizim adiyyəti qurumlar məmur özbaşınalığı nəticəsində yaranmış narazılıqlara reaksiya verəcəklər. Bizə müraciət edən vətəndaşlardan bir qismi Baku Medical Plaza'da, Plaza adında klinikada baş verən olaylardan bəhs edirlər. Biz bu məsələ ilə bağlı araşdırma apardıq. Xüsusən bizim araşdırmamız Baku Medical Plaza'nın Babək filialında baş verdi. Çox maraqlıdır ki, vətəndaşların yazdığı hər bir cümlə, hər bir fakt təsdiqini tapdı. Baku Medical Plaza klinikasında son zamanlar artan rüşvətxorluq faktları, həkimlərin və oradakı əməkdaşların vətəndaşları aldatması, xəstələrin müayinə zamanı vətəndaşlardan küllü miqdarda pul alınması və bu kimi faktlar ciddi narahatçılıq yaradır. Təsadüfi deyil ki, bir müddət öncə həkim özbaşınalığı nəticəsində vətəndaş Qurbanova Aygün Bəysafa qızı da həyatını itirdi, 3 övladı yetim qaldı. Lakin buna baxmayaraq heç bir tədbir görülmədi. Yenə də bu klinikada eyni qayda ilə həkimlər insanları incitməkdə və soymaqdadırlar. Baku Medical Plaza'nın qapısından içəri girən hər bir vətəndaş narazı oranı tərk edir. Səbəb bəllidir. Kassada oturan insan tutmuş həkimlərə qədər, kollektivin digər nümayəndələrinə qədər insanlarda rəftar, təhqirlər və aldatma faktları mövcuddur. Biz əməkdaşımızı həmin ünvana göndərdik. Baku Medical Plaza'nın Babək filialında əməkdaşımız kassaya yaxınlaşan zamanda artıq təhqirlə üzləşmişdi. Kassada oturan xanımların vətəndaşlara qarşı kobud rəftarı orada adi hala çevrilib. Bununla yanaşı, ilkin müayinə üçün
Ən aşağı ödəniş 40 manatdır. Ən aşağı ödəniş 40 manatdır. Lakin həkimin yanına girib çıxandan sonra vətəndaş iki aşağı məbləğ olaraq 200 manatından keçməli olur. Hətta bəzi vətəndaşlarımız buranı qəssabxana adlandırırlar. Bu da səbəbsiz deyil. Baku Medical Plaza'da müraciət edən vətəndaşların çoxu yerli və yersiz cərrahi əməliyyatı olan salınır, cərrahi əməliyyatı olunur və bu da böyük faciələrə səbəb olur. Bunlardan birini də mən sizə səsləndirdim. Klinikada ana ata olmaq istəyən valideynlər də böyük sorunla üzləşirlər. Bu da körpəsi dünyaya gəlmiş valideynlərin hər gün 500 manata qədər məbləğ xərcləməsidir. Çox maraqlıdır ki, hər dünyaya gələn uşaq xüsusi aparatlara qoşulur və ona görə ödənişlər 200 manatdan başlayır. Bəhanə də budur ki, həkimlərin uşaq sarılıq xəstəliyinə tutulub və məcburi olaraq uşaq 3 gün burada qalmalıdır. Bu 3 gün nəticəsində də siz 1000 manat, 1500 manat ödəniş eləməlisiniz. Klinikada həkimlərin bu cür davranışına isə heç bir reaksiya yoxdur. Nə Azərbaycan Respublikası Səhiyyə Nazirliyi, nə Baş Prokurorluq buradakı rüşvət faktlarını araşdırmır. Bunu kimi də vətəndaşlar göstərir ki, sən demə Baku Medical Plaza'nın himayədarı bizim böyük nazirlərimizdən, möhtərəm nazirlərimizdən biridir. Bu qəssabxanada insanlar soyulur, insanlar təhqir olunur, işgəncələrə məruz qalır, mənəvi işgəncələrə məruz qalır. Və məcburiyyətdən onlar ödənişlər edilir, rüşvət xorluq və korrupsiya faktları son həddə çatır, şikayətlər bütün orqanlara daxil olur, lakin klinikanın qapısından içəri heç bir rəsmi qurum girmir, oradakı özbaşınalığı araşdırmır. Vətəndaşların müraciətlərini bir daha biz araşdırırıq. Və qısa zamanda Baku Medical Plaza adlı qəssabxanada baş verənləri daha ətraflı diqqətinizə çatdıracaq. Ümid edək ki, qəssabxanada baş verən özbaşınalıqlarla bağlı baş prokurorluq tezliklə araşdırmaya başlayacaq. Orada qanun pozuntuları araşdırılacaq və insanları təhqir edən, insanlara qarşı aşağılayıcı hərəkətlər edən, insanları mənəvi terrora məruz qoyan Baku Medical Plaza klinikasının rəhbəri cəzalandırılacaq. Sonra bizə vətəndaş şəhid anı ailəsi müraciət edib. Şəhid atası Vagif Səfərov, oğlu Nicat Səfərovun şəhid olmasından sonra rəsmi qurumlara müraciətlər edib, sosial mediyada çıxışlar edib və bildirib ki, onlar Yevlaxda çox ağır durumda yaşayırlar, çox çətin mühitdə yaşayırlar. Lakin bu müraciətdən sonra Yevlaxın xanı, icra başçısı Anar Tağıyev vətəndaşı zorla icra hakimiyyətini aparıb, orada ona hədə qorxu gəlib və bir daha şikayət edəcəyi təqdirdə onu həbs edəcəyini bildirib. Bundan sonra şəhid Nicat Səfərovun atası Vagif Səfərov müraciət edərək bildirib ki, o həyatı üçün təhlükə var və həmin təhlükəni də ona yaradan rayonun icra başçısı Anar Tağıyevdir. Anar Tağıyev bizim Bakıda çox hörmətli icra başçısı olan Bakı meri Eldar Əzizovun ən əziz kürəkənidir. Bu əziz kürəkən şəhid ailəsinə təzyiq etməkdən belə çəkinmir və şəhid ailəsinin haqlı şikayətinə, haqlı müraciətinə hədə qorxu ilə cavab verir. Şəhidin anası Cəmilə Səfərova, həyat yoldaşı bizə müraciət edərək eyni problemləri işıqlandırmağımızı istəyirlər. Biz də təbii ki, bunu səsləndirdik və Anar Tağıyevin diqqətinə çatdırmaq istəyirik ki, şəhid Nicat Səfərov onun dezertirlərinin firavan yaşaması üçün vətənini qoruyub
ve vatan yolunda şehit olur. İndi onun harınlamışsa, harınlamış halda insanları, şehit ailesini hedelemesi, şehit atasını zorla icra hakimiyetine aparıp orada ona hede korku gelmesi, ancak özbaşınalık ve kanun pozuntusu sayılır. Bu kanunsuzluğa göre de Anar Tağıyev cevap vermelidir. Prezidentin bu şəxslere gösterdiği etimadı, bunlar bu cür hareketleriyle kıymetsiz etmemelidirler. Eldar Azizov'un kürəkəni olmaq toxunulmazlıq demek değil. Eldar Azizov'un əzli olmaq toxunulmazlıq demek değil. Azərbaycan qanunları Anar Tağıyevə də aiddir. Azərbaycan uğrunda, bu vətən uğrunda şəhid olanların qarşısında belə məmurlar baş əyməlidir. Lakin şəhid adasını aparıb hədələmək, şəhid ailəsinə hədə qorxu gəlmək, bu məmur özbaşına, Anar Tağıyevin özbaşınalığının son həddidir. Biz indi həmin şəkillərdə, sizə təqdim etdiyim şəkillərdə də şəhid ailəsinin bugün yaşadığı şərait əks olunur. Onlar yataqxanada yaşayır, ağır durumda yaşayır, sosial problemleri var. Lakin təəssüflər olsun ki, Eldar Əzizovun, Bakı meri Eldar Əzizovun əziz kürəkəni Anar Tağıyev vətəndaşları bu yollarla susturmağa cəhd edir, amma onların problemlerini də həll etməkdən yan qaçır. Biz ümid edək ki, tezliklə bu məsələ araşdırılacaq və Anar Tağıyevin qanunsuz əməllərinə hüquqi qiymət veriləcək. Bizə daha bir vətəndaş müraciət edərək bildirir ki, o Azəri İşıqda, Azəri İşıq Açıq Səhmdar Cəmiyyətində işləyib. Sonradan Bəqaliyev Maksud Əli Sahiboğlu işlədiyi yerdə ağır xəsarət alıb və aldığı xəsarətdən də o işini tərk etmək məcburiyyətində qalıb. Buna görə də o xüsusi əlillik, yəni əlillik dərəcəsi almaq üçün məhkəməyə müraciət edib ki, o həqiqətən Azəri İşıqda xəsarət alıb. Onun iddiası təmin olunub. 10.04.2017-ci ildə Ali Məhkəmə həmin qərarı təsdiq edib. Yəni qüvvədə saxlayıb. Lakin buna baxmayaraq Sahib Babayevin, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahib Babayevin rəhbəri olduğu nazirliyin tibbi sosial komissiyası vətəndaşa bildirib ki, gedin mənə Azəri İşıqdan arayış gətir. Görün bunlar nə qədər harınlayıb ki, Ali Məhkəmənin qərarı ortada varkən bunlar vətəndaşı süründürməçiliklə yola verirlər. Bu süründürməçilik onsuz da Sahil Babayevin rəhbəri olduğu nazirlikdə adi hala çevrilir. Lakin heç bir orqan şikayətlərə baxmır. Nazirlikdə olunan, onun əməkdaşlarından, Sahil Babayevin harınlamış məmurlarından olunan şikayətlər hamısı geri çevrilir. Vətəndaşın əlində Ali Məhkəmənin qərarı, vətəndaş müraciət edir ki, mənim 50 dərəcəmi təyin edin, onlar isə get Azəri İşıqdan arayış alıb gəl deyirlər. Bu biabırçılıq da təbii ki, böyük narazılıq yaradıb və vətəndaşın müraciətini bizə, redaksiyamıza gələrək dövlətin rəsmilərinə etdiyi müraciəti sizə təqdim edirik. Mən Bəcəliyev Maksud Əlsahiboğlu, Yardımlı rayonun Zemin kəndində yaşayıram. Mən Azəri İşıqda nəzarətçi mühəndis işləyirdim Yardımlı rayonunda. Yaşadığım yerlə idarənin arası 48 kilometr məsafə olduğuna görə, idarənin texnikası olmadığına görə öz şəxsi atımla gündə gedib gəlirdim. Və mən işə gedərkən aprelin 11-də
Battaqlı adlanan dərədə atdan yıxılaraq həsarət aldım. Həsarət aldığım zaman mobil telefondan icra başçının birinci mavini Azər Xanbiyeva dedim. Zəng vurdum, mən filan yerdə əzilmişəm, ağır vəziyyətdəyəm. Və ondan sonra necə olmuşam, nə olmuşam bilmirəm. Hadisədən xəbərim yoxdur. Onda ayıldım iki gündən sonra gördüm, Biləsvər xəstəxanasını deyəm. Məni nətər aparırlar, onda da işim yoxdur. Qısa müddətdə Biləsvər rayonunda müalicə alandan sonra ağrılarım möhkəmləşdi. Sumqayıt travmatologiyasına müraciət etdim və gəlib orada da müalicəmi 1-7 ay aldım. Hala müalicəmi alıb durandan sonra mən məhkəməyə müraciət elədim ki, əvvəl Azər İşığa zəng elədim, mənim telefonuma adboy verdi. Yardımlı rayon elektrik şəbəkəsi, Məharət Əkbərovun vaxtında mən həsarət almışam və Azər İşığın da mətbuat katibi Tarverdi Mustafayev işləyirdi onda. Buna baxmayaraq yenə öz hüquqlarımı qorumağa cəsarət yırdım, cəsarətimlə davam elədim. Bugünkü günə kimi davam eləyirəm. Sağ olsun, bəzi qurumların köməyi dəymək şərti ilə. Amma buna baxmayaraq məhkəməyə verdim. Məhkəmə, apellyasiya məhkəməsinin mənim xeyrimə qərarı çıxartdı və qarşı tərəf Ali Məhkəməyə verdi. Ali Məhkəmədə qərarı qüvvədə saxladı. Məhkəmənin qərarın qüvvədə saxladığı saxlamağına, amma bu icraçı bunu icra edib yerinə yetirmir. Nə səbəbə yetirmir, niyə görə yetirmir, nə istəyir? Axı, cənab prezidentimiz rüşvət korrupsiyaya qarşı böyük proseslər yaradıb. Qabağı tutulduğundan rüşvət xorluğa görə dalı davam edir. Başa düşmürəm, Azərbaycan dövlətində və bəzi qurumlarda, bəzi Avropa dövlətlərində elə bir qurum var ki, məhkəmənin qərarını rədd edə, o məhkəmənin qərarını yerinə yetirməyə. Mən fevralın 9-u Sosial Müdafiə Fondunun naziri, mavini, şöbə müdiri Sabir Qozayev ilə danışdım və hollayım şəkilində. Sabir Qozayev mənə cavab verdi ki, Xədicə xanım orada daxil olmaqla. Söz verdi ki, bir həftə ərzinə elə bir qurum yoxdur ki, məhkəmənin qərarını rədd edə. Bir həftə ərzinə bu qərar yerinə yetəcək. Mən martın 9-u getmədim, martın 15-i getdim Sosial Müdafiə Nazirliyinə. Qəbul otağına girdim, mən orada yazdığım ərzənin cavabını istədim, rəsmi şəkildə məhkəməyə müraciət edim. Mənə orada təzdiqlər, təhqirlər də oldu. Hətta Xədicə xanım mənə dedi ki, dəlindən gələni çək 5 qaba. Nə bilirsən ilə? Mən bunu, bu ərzənin cavabını vermirəm, mənə tapşırıq verdim, vermirəm. Dövlət binasında bir vətəndaş bu haqqın, hüququn qorumağa, haqqın tələb eləməyə Azərbaycan dövlətində hüququ çatmır mı? Başa düşmürəm. Bəzi qurumlar var, nəyə arxayındır, kimə arxayındır, arxasında nələr var, kimlər var, nə razılaşır, kasıbdır, kasıb və təbəqələrdən nə istəyirlər, kasıb təbəqələrlə niyə vururlar, bal yıxılana balta çalırlar. Belə haqsızlıq olmaz bu qədər. Öz işimlə əlaqədar oradan üst tutdum, Zərfə Göz Klinikasının arxası tibbi baş ekspertiziya. Orada baş həkimlə uzun müddət girdim, orada Telman doktor da mənə dedi ki, bizə sorğu göndərməsə Azər İşıq, biz bunu verə bilmərik, faizi hesablayıb verə bilmərik. İlkin doktorun qəbulunda 2 dəfə olmuşam, hətta yazılı surətdə də müraciət etmişəm. Mənə yazılı surətdə cavab verməyib, cavab almamışam, bir ay müddəti gözləmişəm. Buna baxmayaraq özüm getmişəm. İlkin doktor mənə deyib ki, sənə keçən səfər dedim ki, bura gəlmə, sənə Azər İşıq sorğu verməsə, mən heç bir faiz hesablayıb verə bilməyəcəyəm. Başa düşmürəm, futbol topu kimi məni aralıqda niyə oynadırlar? Mən üzümü tuturam efir vasitəsilə cənab prezidentimizə, İlham Əliyevə, Avropa dövlətləri üzrə vitsa prezidenti, xanımlar xanımı, Mehriban xanıma, Leyla xanıma, xahiş eləyirəm sizdən, mənə köməklik eləsinlər. Bu məhkəmənin qərarın icra olunmaqdan ötürü və əlilliyin səbəbini dəyişməkdən ötürü yenə də xahiş eləyirəm mənə köməklik göstərsinlər. Diqqətinizə görə sağ olun, təşəkkür eləyirəm. Bizə bir müraciət də Astara rayonundan daxil olub. Astara rayonunda Kəmaləddin Heydərovun əsas adamlarından biri olan Qəzənfər Ağayev xanlıq etməkdədir. Astara rayon icra hakimiyyətinin başçısı olan bu şəxs
vatandaşları kabul etmekten imtina edip hiçbir müracaata bakmır. İcra hakimiyetinde blokada yaradıb, oraya giriş qadağan olunur. Etiraz eden, sosyal şəbəkədə yazan və fikrini bildirən vətəndaşlar həbs olunmaqla hədələnir. Bununla bağlı bizə qazilər, Qarabağ qaziləri, şəhid ailələri müraciətlər ediblər. Qəzənfər Ağayevin qanunsuz əməllərinə son verilməsini istəyirlər. Lakin Kəmaləddin Heydərov kimi himayədarı olan bu şəxs bugün cəzasız qalıb, qanunları tanımır və hətta Astarada insanları polis əliyinə susturmağı da bacarır. Astara rayonunda məktub yazan, ölkə başçısına müraciət edən istənilən vətəndaş polisə çağırılır və onun etdiyi müraciətlər Azərpoçtun Astara rayon şöbəsində yoxa çıxarılır. Maraqlıdır ki, icra başçıları yerlərdə narazı kütlə formalaşdırmaqla insanları etirazlara sanki səsləyir. Bu özbaşınalıqlar o həddə çatıb ki, hər bir icra başçısı özünün qaydalarını tətbiq etməkdədir. Bunlar qanunlarla işləmirlər. Bunlar qanunlarla, bunlara qoyulur, qarşılarına qoyulan vəzifənin öhdəliklərini yerinə yetirmirlər. Əksinə, bunlar öz qaydalarını tətbiq edirlər və insanları da tutturmaqdan, həbs etdirməkdən çəkinmirlər. Belə bir hal bu yaxında Şamaxı rayonunda baş verir. Şamaxı rayonunun icra başçısı Tahir Məmmədovun sifarişi ilə Şamaxı rayon prokuroru Müşfiq Səfərov 2018-ci ildə xitam verdiyi cinayət işini bir gündə 2021-ci il 24 mayda yeniləyərək vətəndaşı həbs edib. Vətəndaş da seçki komissiyasının sədri olmaqla yanaşı 67 yaşlı Cəbrailov Ağa Mikayıl Oruc oğludur. O, qanunsuz torpaq əkməkdə günahlandırılır. Və işin materiallarında zərər çəkən kimi həmin vətəndaşın yaşadığı Şamaxı rayon Quşçu kənd bələdiyyəsi göstərilir. Lakin indi sizə təqdim etdiyimiz arayışda görünür ki, Quşçu bələdiyyəsi Cəbrailov Ağa Mikayıl tərəfindən heç bir zərərə məruz qalmayıb və onunla heç bir problem yaşamayın. Lakin bundan sonra Müşfiq Səfərov bələdiyyəni icra hakimiyyətinə çağıraraq, icra başçısının yanında hədələyərək ona saxta sənədlərə imza atmağı tələb edir. Bələdiyyə də Şamaxının xanı Tahir Məmmədovun qorxusundan həmin sənədləri imzalayır. Bununla yanaşı İstintaq aparan Şamaxı rayon polis şöbəsinin müstəntiqi Mirxalik, hörmətli olmayan Mirxalik müəllim vətəndaşları götürərək müxtəlif ərazilərə aparıb onları şahid qismində işə cəlb etməkdədir. Saxta şahidlər düzəltməklə Ağa Mikayıl Cəbrailovun qanunsuz həbsinə hüquqi don geyindirmək istəyir. Bütün bunlar göstərir ki, ölkədə məmur özbaşınalığı baş alıb gedir. Bütün bunlar göstərir ki, Şamaxıda icra başçısı kimi istəsə həbs edə bilər. Müşfiq Səfərov, Şamaxı rayon prokuroru, həbs etdiyi şəxsi məhkəmədə təqdimatını qüvvəyə mindirir və yeznəsi vasitəsilə qayını mı, yeznəsi mi? Sumqayıt Apellyasiya Məhkəməsində onlar şikayətləri rədd edə bilir. Yezlə qayın Vidadi Cəfərovla Müşfiq Səfərov birləşərək qanunsuz həbslər həyata keçirməklə vətəndaşların həyatına belə təhlükələr yaratmaqdadırlar. Vidadi Cəfərov Sumqayıt Apellyasiya Məhkəməsində cinayət kollegiyasının sədridir. Biabırçılıq ondadır ki, Vidadi Cəfərovun özbaşınalığı, Müşfiq Səfərovun qanunsuz əməlləri araşdırılmır. Müşfiq Səfərov Ağa Mikayıl Cəbrailovun qohumlarını çağırır və sizi də həbs etdirəcəm deyir. Vətəndaşlar bildirir ki, prokuror onları həbs etdirmək üçün
küllü miqdarda rüşvət al. Təbii ki, biz bunu görməmişik, amma bunu qeyd edən Ağa Mikail Cəbrailovun oğludur. O bildirir ki, Şamaxı yol idarəsi və Azər Avtoyol rəhbəri Salih Məmmədovla Nazim Eynallı prokurora və rəisə xüsusi hörmət edir. İndi bu hörmət nədir, nə qədərdir, necədir? Bizim əlimizdə bu barədə bir sənəd yoxdur. Amma Müşfiq Səfərov da kimi tutturmaq lazımdırsa gəlin yanıma deyir. Şamaxıda kim sosial şəbəkəyə çıxır? Ya onun qabırğaları sındırılır polisdə, ya da ki Müşfiq Səfərovun təqdimatı ilə qanunsuz ittihamları ilə, əsassız ittihamları ilə həbs olunur. Tahir Məmmədov da Şamaxıda icra hakimiyyətində onu bunu hədələməklə məşğuldur. Kim rayondan yazırsa, kim rayonun aktiv vətəndaşıdırsa, o mütləq həbsxanaya getməlidir. Bax, Şamaxıda və digər bölgələrdə bu cür özbaşınalıqlar tuğyan etməkdədir. Lakin, təəssüflər olsun ki, bizim aidiyyatı qurumlar heç bir tədbir görmür. İcra başçıları da bu cəzasızlıq mühitindən yararlanmaqdadırlar. Dəyərli izləyicilər, sizin bizə müraciətinizin hər birini biz səsləndiririk, araşdırırıq. Bugün bunlar araşdırdığımız üçün sizin diqqətinizə çatdırdıq. Digər müraciətləri də növbəti verişlərdə səsləndirəcəyik. Baku Medical Plaza ilə bağlı, bu qəssabxana ilə bağlı araşdırmalarımız davam edir. Eləcə də Yevlaqda baş verən özbaşınalığı diqqətdə saxlayırıq. Astarada icra başçısının qanunsuz əməlləri ilə bağlı müraciətləri araşdırırıq. Və bütün bu faktları biz araşdırdıqdan sonra sizin diqqətinizə geniş formada çatdıracaq. Siz də kanalımıza abunə olun, paylaşın və Reallıq TV-nin geniş auditoriya qazanması sizin də səsinizin daha böyük yəni yerlərdə səslənməsinə, daha vacib yerlərdə səslənməsinə şərait yaradır. Ümid edək ki, kanala abunə olub paylaşacaqsınız və bizə müraciətləriniz, şikayətləriniz varsa bildirə bilərsiniz. Mən sizə təşəkkür edirəm. Bizi izlədiyiniz üçün minnətdarlığımı bildirirəm. Sağ olun.